Bilirsən, mən bilmirəm, Səməd Seyidov bu təklifini eləyəndə, yaxud bu cavabı verəndə, mən düşünmürəm ki, heç o öz ağlına gətirirdimi ki, biz bu da orada da bir xəbər başlıqlarına düşəcək. Kimsə bunu ciddiyə qəbul edib, məsəl üçün müzakirə edirkən ciddiyə qəbul edib də, əslində mən düşünmürəm ki, doğrudan da bu fikri həqiqətən ciddiyə qəbul edən bizim bir çox vətəndaşımız vardı, amma hər halda bunu müzakirəyə çıxacaqdır. Yəni mən dolayısıyla əmin deyiləm ki, ümumiyyətlə Azərbaycan rəhbərliyində belə bir mövzuya hazırdırlar. Kimisi bu doğrudan da ağlından keçir, kimisi həqiqətən ciddi surətdə bu barədə düşünür. Amma bu demək deyil ki, biz bu barədə düşünmürük. Bu demək deyil ki, Azərbaycandan bu və digər səbəblərə görə didərgin düşmüş bizim minlərlə soydaşımız bu barədə düşünmür. Bu demək deyil ki, Azərbaycan onların yuxusuna girmir. Bu demək deyil ki, onlar öz gələcəyini Azərbaycan Azərbaycanda görmürlər. Bu demək deyil ki, onlar Azərbaycanın demokratikləşməsi üçün, azadlaşması üçün, firavanlaşması üçün əllərindən gələni etmirlər. Bütün bunlar vardır və mən bayaqdan bizim xaricdə yaşayan mühacirətdə olan fəallarımızla söhbət edirəm. Tural Sadıqlı ilə, Orduxan Teymurxanla, Emin Hüseynovla. Orada hardasa bir Mehman Hüseynov da vardı. Bilmem gördünüz mü, görmədiniz mi? Çoxdur bizim belə fəallarımız və əlbəttə ki, biz Azərbaycandakı vəziyyəti elə belə müzakirə etmirik, elə belə müşahidə etmirik. Əlbəttə ki, biz təəssüflər olsun ki, bu gün öz fəaliyyətimizi Azərbaycan hüdudlarının kənarda aparmaq məcburiyyətindəyik. Yəni bu bizim heç birimizin seçdiyi, özümüzün özlərimizdən ürəyimizcə seçdiyi bir seçim deyildir. Lakin sadəcə olaraq bu fəaliyyəti Azərbaycanda aparmaq mümkün deyildir. Yəni dağıdarlar, sındırarlar, həbs edərlər və s. və ilaxır. Necə ki edirlər, necə ki bu kanalların əməkdaşlarını repressiyaya məruz qoyurlar, necə ki onları tuturlar müxbirlərini, həbs edirlər, həbsdədirlər onlar. Və ona görə də təəssüflər olsun ki, bu fəaliyyət və əslində Azərbaycan mətbuat, azad mətbuatı, mən deyərdim ki, lokomotivi bugün Azərbaycanın özündə deyildir. Azad fikir lokomotivi təəssüf ki, Azərbaycanın özündə deyildir. Yəni bu cərəyan ki vardır, bu Azərbaycan vətəndaşı ilə onun azad düşüncəli, vətənpərvər, irəlidə gedən vətəndaşları arasında olan əlaqə Azərbaycanın özündən yox, gördüyünüz kimi yalnız xaricdən sizə yayımlanan bu kanallar vasitəsilə reallaşdırılmalıdır. Bu doğrudan da ürək açan vəziyyət deyilir. Bu belə olmamalıdır. Azərbaycanın öndə gedən ən çox baxılan kanalları da mətbuat orqanları da Azərbaycan özündə sərbəst fəaliyyət göstərməlidir. Lakin təəssüflər olsun ki, Azərbaycan mətbuatının inkişaf, Azərbaycan mətbuatı Azərbaycanın özündə yox, onun hüdudlarından kənarda inkişaf etməkdədir. Yeni media layihələri Azərbaycanın özündə yox, hardasa Amsterdamda, Parisdə, Berlində, Vaşinqtonda və digər paytaxtlarda yaranmaqda və Azərbaycan vətəndaşına çatmaqdadır. Bilirsiniz, biz hər halda mən əminəm ki, biz bugün vətəndə olmasaq da, kənardan fəaliyyətimiz davam etdirmək məcburiyyətində olsaq da, hər halda bu fəaliyyət öz nəticəsini verir. O səmərəlidir. Yəni biz onun səmərəsini özümüz də hər gün müşahidə etməkdəyik. Yəni bunun nümunələrindən biri odur ki, əgər Azərbaycanda hər gün nəsə planlar cızılırsa, həmin bu mühacirətdə olan jurnalistlərimizə qarşı, bloqerlərə qarşı, bütün bunlar ona görədir ki, bu yayımlar, bu fəaliyyət hər halda nöqtəsinə vurur, nöqtəsinə çatır, öz auditoriyasının yol tapar və adamların ürəyinə yol tapar, adamların beyninə yol tapar və onların demək istədikləri sözləri ictimai ailəşdirir, adamların problemlərini ictimailəşdirir. Ona da görə də mən xoşbəxtəm ki, biz vətəndən kənarda da olsaq bu işləri görə bilirik və görməkdə davam etməkdəyik. Lakin bu demək deyil ki, biz hər birimiz öz ürəyimizdə bunları Azərbaycandan etmək istəmirik. Əlbəttə ki, bu istək vardır və əgər mən biraz əvvəl Tural bəyə verdiyim sualı özümə versəm ki, sən Azərbaycana gəlsən, birinci haraya gedərsən, mən əsla tərəddüd etmədən bu cavabını da bilərəm. Çünki mən artıq 6 ildir ki, nə atamın məzarını ziyarət etmişəm, nə anamın məzarını ziyarət etmişəm və biz mən hətta bu cümləni də bitirmək mənə çətindir. Çünki bu həqiqətən də yəqin ki, mən gərək bu barədə danışmayım, çünki mən barədə danışmağa sadəcə olaraq hazır deyiləm. Yəni, bizim ürəyimizdən keçən istəklər vardır və biz bu istəklərin reallaşmasına doğru can atırıq. Və bu çox əslində öz marağımızda olan bir məsələlərdir. Yəni, biz bunu yalnız sizin üçün etmirik, həm də özümüz üçün edirik, həm də öz övladlarımızın gələcəyi üçün edirik, Azərbaycan övladlarının gələcəyi üçün edirik. Elə bir Azərbaycan yaratmaq istəyirik ki, biz orada sərbəst nəfəs ala bilək. Biz orada sərbəst
sərbəst danışa bilər. Biz orada öz sərbəst, öz istədiyimiz kimi həyatımızı qura bilər. Yəni bu ölkənin rəhbərliyində olmaq üçün hansısa bir ailədə doğulmağa məhkum olmaya. Hər bir azərbaycanlı öz övladına deyə bilsin ki, sən də əgər yaxşı nümunə göstərərsən, yaxşı oxuyarsansa, yaxşı işləyərsənsə, savadlı olarsansa, qeyrətli olarsansa, nə zaman bu ölkənin liderlərindən biri ola bilərsən. Əgər biz bunu bugün deyə bilmiriksə, deməli bu cəmiyyətdə qanunlar işləmir. Deməli, biz hələ əlimizdən gələni etməmişik. Deməli, biz öz gələcək nəsillərimizə onların layiq olduqları gələcəyi vermirik. Nəyə görə biz onlara belə bir gələcəyi verməyək? Nəyə görə bu gələcək naminə amalımız bizim məqsədimiz olmasın? Ona görə də bilirsiniz ki, görüləcək işlər çoxdur. Biz bilirik ki, bizim üçün durmadan ardara fasiləsiz qara yaxma PR işləri aparılmaqdadır. Bir gün bizi casusluqda ittiham edirlər, rüşvətdə, korrupsiyada, dövlət sirlərini yaymaqda biz xaricdə oturmuş jurnalist yaxud elə Azərbaycanda hansı dövlət sirlərini mənim haqqımda deyirlər. Mən məsəl üçün hansı dövlət sirlərini bilirəm ki, hansısa xidmət orqanlarına bunu verim və nəyə görə dövlət sirlərini bilənlərə bu ittihamlar edilmir, onların işlərini araşdırılmır. Bilirsiniz, mən düşünürəm ki, hər halda bizim vətəndaşlarımız ağı qaradan ayırd edə bilirlər və sosial şəbəkələrdə sizin apardığınız müzakirələr məni bir daha bunu inanmağa vadar edir. Adamlar əsla çörəyi öz qulağına yemir. Onlar başa düşürlər. Onlar başa düşürlər ki, əgər kimisə təqib edirlərsə, əgər kiminəsə qara yaxma kampaniyası ona qarşı aparılırsa, demək ki, o nələrisə doğru deyir. Demək ki, o onun sözünə qulaq asan vardır. Demək ki, o ictimai fikri yönləndirə və təsirləndirə bilər. Hər halda, baxız, mən dediyim kimi əmin deyiləm ki, Səməd Sevi də bu sözləri deyəndə düşünürdü ki, sabahsı gün bugün bizim əsas mövzumuza çevriləcək. Amma əslində, gördüyünüz kimi, bu bizim ürəyimizin hansısa dərinliklərində hər birimizdə yaşamaqdadır və biz elə bir Azərbaycan istəyirik ki, bu Azərbaycanımıza istədiyimiz zaman gələk və qorxmadan onu tərk edə bilək. Öz ölkəmizdə girov kimi saxlanmayaq. Biz sərhədi keçəndə bizə deməsinlər ki, səni ölkədən çıxışına stop qoyulubdur. Bizim üstümüzə şər atılmasın. Bizim vətəndaşımız qorxmasın ki, istənilən an onun evindən, tank cibindən narkotik çıxa bilər. Biz pulsuz öz övladlarımıza təhsilini verə bilək. Bizim pulsuz səhiyyəmiz olsun. Və biz bu ölkənin vətəndaşı olmağımızla fəxr edək, qürur duyaq. Və buna doğru çalışmaq lazımdır. Və biz də bugün sizinlə əl bir olub, birgə bir yerdə məhz bu məqsəd, bu amal naminə çalışmaqdayıq. Çox sağ olun ki, varsınız.